بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين فإذا قيل لهم آمنوا كما آمن الناس قالوا أنؤمن كما آمن السفهاء ألا إنهم هم السفهاء ولكن لا يعلمون با آینه دوباردن خدمت سه تلاوت الادم و دوباردن استرم سیزدن تقاضا الیم با آینه مطلبنه دقتمز اولسون او مطلبی چی استرم ارزلیم بو جمله دی نیه با آیده İman gətirənlərdən ad gətirmir. Buyurur, İzə qeylə ləxum aminu kəmə amənə ənnas yerinə nasın yerinə buyuraydı kəllədinə amənu kəlmü'minin niyə mü'min kəlməsindən istifadə eləmədi? Nas kəlməsindən istifadə elədi. Əlbəttə, böyük müfəssirlər burada nəzərləri var və onların nəzərləri qətən sahibdir və onlara biz təmkin eləməliyik və onları başım üstüzdə qərar verib və qəbul elərik. Amma zəhnə gəlir, nas kəlməsi demaqla istir bu mətləbi işarə eləsin iman gətirənlər öz ixtiyarları ilə öz iradələri ilə, öz azadlıqları ilə iman gətiriblə. Çün insan bu vicəlikdən və bu xüsusiyyətlərdən bərxurdardır. İnsan azaddır. İnsanın ixtiyarı var. İnsanın iradəsi var. Möminlər o iradə və azadi və ixtiyari ki varlardı, onun üstündə iman gətiriblə. Liza imanlarının üstündə tacam bədənlərində var, hazır dilə dinlərinə, imanlarına xidmət eləyələ. Amma bu mərdum, bu iddə əfrad, münafiqlər onları eləyənmirlə, bu baxışda görələ. Liza bila fasilə qeydirlə, həqiqətdən uzaqlaşırla. Bir dana bir ayrı kazib ünvana mütevessil olurlar. Liza deyirlər, Ənu'minu kəmə amənə sufəhə Onlar eləyə bilərdilə desinlə kəmə amənə nas ya bəzən nas. Əgər mərdümə hesab qail edilə, ərziş qail edilə. Amma çün özlərə əsçikdilə, Əsçik olan adam əsçik baxar, əsçik danışar, liza qeyddilə möminləri məsxər eləməqə. Ünvan elədilə, aya iman gətiraq, o səfiklərin tayı. Buracan, xub mətləb istihza qalıbındadır, məsxərə babındadır. Amma ayənin idaməsi, Allahi mətrəh elir ki, o Allah nisbət bəndələrinin hamısına bir nəzəri var. Hamını özünə bəndə bülür. Hətta onlar ki, kafirdilə, onlar ki, əyri yoldadılar, onları da tərd eləmir, deyir, mənimkidilə. Ta özlərin o feyzi umumidən məhrum eləyənə can. Liza bu ayədə o qismət ki, Allaha mərbuddi, onu biz gərək bir cür məna eləyək. Xudavəndi mütəal buyurdu, bunların həqiqətlərində əqlin yoxluğu mətrəhdir. Müntəhə, bu sualı da burada ki, nə mətrəh eləyim? Aya bu əql, hansı əqlidir ki, bunlarda yoxdur? Aya düşünmək məsələsidir, ya o həqiqətdə
در دقیق صورت علجت ماغی چی اونی بیر انبان خسنان علما مطرح الله بیر عقل وارمز چی اونو خداوند متعال حامده قیوب تا اونو واسطسینن الیه بلسنه قاعده زندگانی و حیاتی جمع لسنه اما بیر عقل دوار و عقل اضافی دشونر اضافی مطلبلر الیه بلر علجت سنه منافقلر و عقل معمول و عمومین الدن ورماغنان ازلر محروم الیبله با عقل ارزشیدن و قیمتیدن لذا خداوند متعال آدرس ورر بویرور الا انهم همول هم السفها اولار özleri عقلları azdı اگر بولار بلیدله الله'ın dediğinin مبناسی بر مبنای حقیقتی و بولار حقیقتا واقعا عاشق olsalaydılar gerek edeydiler peygamberin خدمتine aleyhi ve aleyhisselam ki ya Resulallah bize köməkliq elə ta biz eləyə bilək o əqlə yetişək və bu mənani ələcətmək insafən bir ali bərəkətdi bu ayənin zeylindən eləmə olar ələcətmək Allah'tan istiyak, Allah bize her ne akıl babında nimetler var, hamısın bizlere inayet eylesin ve bizleri mahrum eylemesin. Ve bu manadan bir nokteyi ahlakini istifade edeyim alel hesab, arz edeyim bazılar, kardeşlerim, ay gören mübarek insanlar, مبادا özcüye از چیه بخاخ مبادا özcüne از چیه شراخ مبادا جلاخ özcüye از چیه نظرنم بخاخ چون بو اشی الله قبول الامیب بلکه حقیقت یولنده و حقیقت دالنده olmağا اللهدان استیاخ دائمی سوال الیاخ که خدایا bizlərin elmimizi, əqlimizi artır. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.